Təqdir kim idi? Mikrofon aldıda Muradıl Muxtar. Konular eytərkən yamğurdun keyin. Esilar osmanğa Həsən yüsəllər. Sorğum kilidu, qayğudun keyin kilərmi yaxşı gün, vaqt saatlər. Çıxıb mı tügüməz tosalğı temi? Birinin arqıdın ülgürüb biri. Balısı dəydikən ütüq qəlbini, məğlubiyyət tuğmaz boldu anısı. Tırısımı bütməyi turar ikən iş. Pışırıb Adəmnin içi teşini. Kəldim mi dünyağı məğlub buluşqa? Kəldürdüm özümü şundaq kumanı. Kılımən təqdirgi sanaqsız xıtab. Soraşqı şunçilik köptür sualim. Urullaşdırışqı təqdir kim idi? Boysunmaydı sən mu, qeni amalim. Abdori Mehmetcan, 2016 yılı 24. Oktyabr, Şanghay.